والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Əziz qardaşlarım, cənazəyə toplanmağın iki böyük amacı var. Cənazəyə toplanmaqda məqsədimiz, birincisi, ən əsası, dəfn olunan adam üçün Allahdan dua edib, yalvarıb, sabit qədəm olmasını diləməkdir. Sabit qədəm olmaq nə deməkdir? Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə deyir ki, dəfn olunan adam üçün dua edin. Çünki indi o sorğu sual olunur. Ondan soruşulur. Hər birimizdən də soruşulacaq. Hər birimizin vaxtı çatanda, hər birimizi belə bir qəbrə qoyanda soruşulacaq. Rəbbin kimdir? Deməli, sən Allah. Deyə biləcəksənmi? Dinin nədir? Deməli, sən İslam. Müsəlmanım, deyə biləcəksənmi? Peyğəmbərin kimdir? Deməli, sən Muhammed sallallahu aleyhi ve sellem. Deyə biləcəksənmi? Bunu, bu cavab, bu suallara ancaq o kəslər cavab verə bilir ki, onlar həqiqətən də Allahın Rəbb olduğunu qəbul edir. Yəni, onun bütün buyruqlarını yerinə yetirir, ona itaat edir. Onun əmrindən çıxmır. Peyğəmbərin Muhammeddir. Ancaq o kəslər deyəcək ki, onlar həqiqətən də Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün buyruqlarını yerinə yetirir. Və dinim İslamdır. O kəslər deyəcək ki, həqiqətən də Allaha və Rasuluna itaat edib, layiqli müsəlman kimi yaşayıb bu həyatda. Dəfn elədiyimiz bu bacımız da düzdür. Ömrü boyu Allaha inanırdı, Peyğəmbərinə inanırdı. Namaz qılmırdı. Ancaq ömrünün sonuna yaxın bir neçə ay artıq namaza da başladı. Allah subhanahu teala ona elə gözəl sonluq nəsib elədi ki, həm namaza başladı, həm bilirsiniz, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib, qarın xəstəliyindən vəfat edən insanlar Allah yanında şəhid kimi qəbul olur. Həm cümə gecəsi vəfat eləməyə Allah subhanahu teala ona nəsib elədi. Həm də ən əsası, onun ziyarətinə gələn bir adamdan belə eşitmədim ki, onun haqqında pis danışsın. Desin ki, mənə bir pislik eləyib. Hamı onu tərifləyirdi. Bu özü də əlamətdir, bir əlamət. Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında belə bir hadisə baş verir. Bir cənazə aparırlar. Hamı onu tərifləyir. Sahabələr tərifləyir o adamı. Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, vacib oldu. Bir neçə saatdan sonra başqa bir cənazəni aparırlar. Hamı pisləyir o adamı. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, vacib oldu. Sahabələr soruşur, nə vacib oldu ya Rasulullah? Biz başa düşmədik. Nəyə vacib oldun dedi. Deyir ki, birincisini təriflədiniz. Allah subhanahu aleyhi ona cənnəti vacib elədi. Ona görə dedim ki, vacib oldu. Yəni, cənnət ona vacib oldu. İkincisini pislədiniz, cəhənnəm ona vacib oldu. Çünki siz möminlər yeryüzündə olan Allahın şahidlərisiniz. Mömin adam haqqında əgər xoş sözlər deyirsinizsə, demək, o gözəl insan olub. Hansısa səhvi ola bilər, hər bir insanın səhvi olur. Səhvsiz insan yoxdur ki. Çox yaxşılıqların müqabilində az səhvləri Allah subhanahu teala insana bağışlayır. Bunu biləsiniz. Ona görə çalışırsınız, həmişə yaxşılıqlar edəsiniz, buraxdığınız xətaları da Allah subhanahu teala sizə bağışlayacaq. Və indi bacımızın o suallara cavab verməyə müvəffəq olması üçün hamımızın adından Allaha dua edirəm. Allahümmə, təbbitə bil qavli səbiti bil həyati dünyə və fil əxirə. Amin. Allahım, bu dünyada ona müsəlman olmağı nəsib elədiyin kimi, qəbirdə də ona bu suallara Rəbbin kimdir, dinin nədir, Peyğəmbərin kimdir suallarına cavab verməyi nəsib elə. Amin. Allahümə sələ. İkinci faydası nədir? Qəbirsanlığa toplaşmağa. İkinci faydası bizədir. Hər kəsə xatırladır ki, hər birimizi belə bir gün gözləyir.
Belə bir gün bizi gözləyirsə, o günə hazırlıq görməliyik. Hazırlaşmalıyıq. O gün gəlməmişdən qabaq. Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, o gün gəlməmişdən qabaq onu hazırlaşın. 3 yerdə, 3 ayrı-ayrı surələrdə eyni ayədir. Kullu nəfsin zəiqətul məvt. Hər kəs ölümü dadacaq. Hər kəs öləcək. Quranda 3 dəfə təkrar bu xatırlatma nəyə lazımdır? Görün, nə qədər önəmlidir ki, Allah onu 3 dəfə təkrar xatırladır başqa-başqa surələrdə. Yadına salasan ki, öləcəksən. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, bütün dünya ləzzətlərinə, yemək içməyə, gözəl cah-calallı ev eşiyə, gözəl miniklərə və s. son qoyan, yəni o ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Bunu Allahın Rəsulu deyir, sallallahu aleyhi ve sellem. Niyə? Tez-tez xatırla. Niyə tez-tez xatırla? Xatırla ki, başa düşəsən, bu dünya fanidir. Baxın, növbəti bir adam da bu dünyadan getdi və özü ilə heç nə aparmadı. O deməkdir ki, heç kəs heç nə apara bilməz. Mülk kübə məxsusdursa, onundur. Biz sadəcə o mülkdən müvəqqəti olaraq istifadə edirik. Özümüzlə gedəndə ancaq aparacağımız nələr olacaq? Əməllərimiz. Və bir də bizdən sonra insanların bizi üçün rəhmət oxuması. Gözəl ad. Onun üçün nə etməliyik? Onun üçün İbrahim aleyhissalam dua etdiyi kimi dua etməliyik. Rabbi həb lənə hükmən və əlhiqnə biz salihin və cəal lənə lisənə sıdqin fil əxirin və cəalnə min varətəti cənnətin nəim. Ey Rəbbimiz, bizə hikmət bəxş et və bizi əməli salihlərə qovuşdur. Sonra gələn nəsillər arasında xoş xatirələrlə yad edilək deyə bizə gözəl ad qismət elə və bizi nəim cənnətinin varislərindən et. Burada yığışanlar görürəm, hamısının yaşı artıq 30-u, bəzilərinki 40-ı, bəzilərinki 50-ni keçib. Bu nə deməkdir? Vəfat eləyən şəxsin cəmi 49 yaşı var idi. Əcəl, ölüm, yaşa baxmır ki, cavansan, uşaqsan, yazılıbsa halın yazısı. Yazıldığı vaxt gəlir, aparır. Xatırlayın ki, bir zaman uşaq idiniz. Uşaq. Heç bir qayğınız yox idi. İndi artıq qayğılarla yaşayırsınız. Birazdan o ki, ahirətə yaxınlaşacaqsınız. O zaman artıq qayğılarınız daha da çoxalacaq. Ölüm yatağı çox ağır bir haldır. O ölüm yatağı ki, danışmaq ixtiyarı sənin əlindən alınır. Danışmaq ixtiyarı əlindən alınır. Adi kəlmə, sadə, lə iləh illallah demək hər kəsə müvəffəq olmur. Ancaq Allah istədiyinə onu müvəffəq edir. O ölüm bihuşluğunda bizim halımız necə olacaq Allah bilir. İbnül Qeyyim rəhiməhullah deyir ki, əgər sənin canın sağlam ikən, ağlın da başında ikən, lə iləh illallah demirsən, ona əməl etmirsən, Allahı saymırsan, ölüm yatağında canın xəstə ikən, ağıl da başda olmadığı halda lə iləh illallah deyə biləcəksən mi? Xoş günündə gərək Allahı yad edəsən ki, çətin gündə də Allah səni yad etsin. Və bu nəsihətmə böyük alimlərdən birinin gözəl bir sözü ilə son vermək istəyirəm. Sonra da hamımızın adından Allaha dua edəcəm. 5 möhtəşəm dua ilə. Birini artıq eləmişəm. Həsənül Basri rahimahullah belə bir dəfində iştirak edərkən yanındakı dostuna deyir ki, o adama əgər dünyaya qayıtmaq fürsəti verilsəydi, qayıdıb yaxşı işlər görərdimi? Vallahi əminliklə deyirəm sizə, vallahi. Torpağın altında yatan hər kəs arzu edir ki, qayıtsın bu dünyaya, ikicə rükət namaz qılsın. Allah onun günahlarını bağışlasın. Həsənül Basrinin yanında duran adam deyir, xeyr, əlbəttə istəyərdi qayıtsın bu dünyaya. Həsənül Basri deyir ki, o artıq qayıda bilməz. Amma sən özünü onun yerinə qoya bilərsən. Təsəvvür elə ki, sənə Allah şans verib, fürsət verib, hələ ki həyatdasan. Hələ ki həyatdasan, canın sağlamdır, Allaha qayıt. Sonra gec olacaq. Sonda
hamımızın adından edəcəyim dua, hamımızın adından edəndə təbii ki, ilk əvvəl qəsdim, niyyətim vəfat edən bacımız üçün. Hamıdan əvvəl istədiyimi Allah ona nəsib eləsin. 5 möhtəşəm duadır. 3 dua peyğəmbərlərin duasıdır, ikisi isə sahabələrin. Bayaq etdiyim duanı bir də təkrar edirəm. Rabbi həb lənə hükmən və əlhiqnə bis salihin və cəal lənə lisənə sıdqin fil axirin və cəal lənə min vərəfəti cənnətin nəin. Ey Rabbimiz, bizə hikmət bəxş et və bizə əməli salihlərə qovuşdur. Sonra gələn insanlar arasında xoş xatirələrlə yad edilək deyə bizə gözəl ad qismət elə və bizi nəyim cənnətin varislərindən et. Amin. İkinci dua Yusuf aleyhissalamın duasıdır. Fatirə səməvati vəl ard, əntə vəliyyuna fid dünya vəl əxirə, təvaffənə musliminə vəl hiknə mis salihin. Ey göyləri və yeri yaradan Rəbbimiz, dünyada da, ahirətdə də bizim himayədarımız sənsən. Elə isə bizim canımızı müsəlman olduğumuz halda al və bizi əməli salih qullarına qovuşdur. Üçüncü dua Peyğəmbərimiz sallallahu aleyhi və sələmin test edəcəkdiyi duadır ki, ömrünün sonunda da Allah ona müvəffəq edir o duanı eləməyi. Allahım məğfir lənə, vərhəmnə, vəlhiqnə bir rafiq ilə aləm. Allahım, bizə rəhmət, bizi bağışla və bizi uca dostlara, Peyğəmbərlərə, siddiqlərə, şəhidlərə və əməli salihlərə qovuşdur. Amin. Dördüncü dua, ikinci xəlifə Ömər ibn Xattab, radiyallahu anhın duasıdır. Allahümme təvaffənə məl əbrar və lə tuxallifnə fil əşrar və əlhiqnə bil əxiyar. Allahım, bizim canımızı əməli salihlərlə bir yerdə al. Bizi şər insanların arasında tək tənha buraxma və bizi xeyirxalq insanlara qovuşdur. Amin. Və nəhayət sonuncu dua İbn-i Məsud radiyallahu anhın duasıdır. Allahümme innə nəsəlükə imanən lə yərtəb və nəimən lə yənfəd və mürafəqətə nəbiyyükə sallallahu aleyhi və səlləm fi ə'ləl cənnətil xud. Allahım, səndən dəyişməyən iman, tükənməyən cənnət nimətləri və Peyğəmbərinlə birlikdə ən uca cənnətdə olmağı, Firdovs cənnətində olmağı diləyirik. İndi hər birinizdən xahiş edirəm öz ürəyində, ürəkdən, səmimi qəlbdən dua etsin ki, bacımız bayaq dediyim kimi, o suallara cavab verə bilsin və Allah onun günahlarını bağışlasın. Amin. Allahumma salli.